Mən Fuad Cəfərli, Bakpres Milli İnformasiya Agentliyinin rəhbəri, təsisçisi və baş redaktoru, jurnalist Şəfəq Ağacanın oğluyam. Mən buradan bir daha dövlət başçımıza, cənab İlham Əliyevə və vitse-prezidentimiz xanım Mehriban Əliyevaya səslənirəm. Və onlardan xahiş edirəm ki, anamı atılan bu şər və böhtana qarşı olan bütün məsələləri öz nəzarətləri altına götürsünlər. Və məsələ tam olaraq haqq və ədalət prinsipi əsasında çözülməyə, həll olunmağa gedilsin. Buradan demək istəyirəm ki, bir açıqlama vermək istəyirəm ki, anamı, jurnalist Şəfəq Ağacanı narkotik alıveri ilə günahlandırırlar. Yəni, təbii ki, hər kəs bilir nəyin nə olduğunu, şərləndiyini çox gözəl, çox yaxşı onu tanıyanlar çox yaxşı bilir. Hal-hazırdakı vəziyyətləri görən insanlar, xalqım da bunu çox yaxşı bilir. Mən sadəcə bir şeyi sizin diqqətinizə çatdırmaq istəyirəm. Şəfəq Ağacanın nə evi, nə maşını, diqqət edin, bahalı demirəm. Ümumiyyətlə, nə evi, nə maşını, nə hər hansısa bir qızılı, dəyərli bir qızılı, nə bilim, gümüşü, nə bilim, belə almazı, brilliant, heç nəyi yoxdur. Mən hal-hazırda Türkiyədə təhsil alıram, magistr təhsil alıram. Və bir neçə dəfə ona böhtanlar atılmağa çalışılıb, bəzi məmurlar, bəzi insanlar tərəfindən. Hətta Şəfəq xanım, Şəfəq Ağacan, o jurnalist xanımdır ki, o jurnalistdir ki, Azərbaycanda əgər səhvim varsa, üzr istəyirəm, amma bildiyim qədərilə ilk və tək jurnalistdir ki, Azərbaycan millət vəkili ilə məhkəməyə getdi və məhkəməni uduzmadı. Şəfəq xanım güclü xanımdır, inanın səmimiyyətimə. O bugün aclıq aksiyası elan eləyib və heç bir şey yemir, içmir, qidalanmır. Və anamın səhhətində ağır problemlər var. O xroniki anemiya xəstəliyindən, qan azlığı xəstəliyindən ciddi şəkildə əziyyət çəkir. Və mən bəzi şeyləri demək istəyirəm ki, mən səhiyyəmizə də tam olaraq güvənmirəm. Ona görə anamın hal-hazırda vəziyyəti necədir, heç bir məlumatım yoxdur. Buna görə də çox narahatam və mən şiddətli qınayıram bu məsələni. Hər kəsdən də çox xahiş edirəm ki, dəstək olsunlar, mübariz olsunlar. Yəni, bizim milli qəhrəmanımızın, bizim şəhidimizin adı kimi mübariz olaq, mübariz xalq olaq. Bugünə qədər necə olmuşuqsa, bundan sonra da daha güclü olaq. Mən hər kəsdən xahiş edirəm ki, mənim sözümə qulaq versinlər və bəzi media nümayəndələrindən xahiş edirəm ki, obyektiv olun. Hətta xahiş eləmirəm, tələb eləyirəm. Siz şəxsiyyət olaraq öz fikirlərinizi necə istəyirsiniz bildirə bilərsiniz, o sizin şəxsiyyətinizə bağlı bir şeydir. Amma bir media olaraq, bir qurum olaraq bunu eləməli deyilsiniz. Mən bir video lentinə baxdım, bir xəbər paylaşılmışdı, hal-hazırda dəqiq yadımda deyil adı həmin kanalın. Amma bir şey demək istəyirəm. Videonun əvvəlində səs var, amma lakin axırda Şəfəq Ağacanın polis maşınına mindirilərkən mən şərlənmişəm, bu böhtandır. Bu şərdir və mən aclıq aksiyası elan eləyirəm sözləri videoda səssizə alınıb və verilməyib. Amma video gedir. Səs kəsilib, video gedir. Bu nə dərəcədə düzgündür? Necə bir maddi, necə bir mənəvi maraqları var? İnanın, yəni, çox maraqlıdır. Yəni, belə bir jurnalistləri, belə bir insanları görəndə, yəni, onların yerinə mən utanıram, xəcalət çəksinlər. Ən azından həmkarlarıdır, yəni ən azı ən çoxu da yoxdur. Xalqıdır, vətəndaşı da həmkarıdır. Jurnalistin eləməli olduğu tək iş var, o da xalqının yanında olmaqdır. Dövlət başçısının yanında olmaqdır. Problemləri aktuallaşdırmaqdır. Hər kəs istədiyi kimi hərəkət eləməməlidir o ölkədə. Hər kəs səhvlər eləyir və bu mediada işıqlandırılmalıdır tərəfsiz olaraq. Və dövlət başçısına, lazımi orqanlara bunlar hamısı getməlidir və onlar da bu haqda tədbir görməlidir. Amma bəzi jurnalistlər çox əfsuslar olsun, heyiflər olsun ki, bəzi maddi, mənəvi maraqlarını güdərək bunu heçə sayırlar. Təşəkkür edirəm, bu qədər.